علمه البيان الشمس والقمر بحسبان والنجم والشجر شاهد الله والملك شاهد الله والملك شاهد الله والملك شاهد الله والملك شاهد الله شاهد من بالام من ان یای در نره یخیا گدیف الا ماشم یخیا گدیف اما من Gözlerim.
بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على محمد وعلى الطيبين الطاهرين، ولعنة الله على أعدائه مجمعين من الآن إلى قيوم يوم الدين. قال الله عليها فان ويبقى وجه ربك ذي الجلال والإكرام. صدق الله العلي العظيم. ربيميز Halikimiz Kur'an-ı Kerim'de buyurub ki, yer üzerinde ne varsa, kim varsa fanidir, aradan gedendir, kalan yalnız ve yalnız izzet ve celal sahibi olan Rabbimizdir. Üçte... Çek etsin, çek etsin, bu yakınlaşın. Ziyaret mi? Buradan arka kılarsın. Yok, بسم الله الرحمن الرحيم. وبه نستعين وهو خير ناصر ومعين. عزيز دفنده اشتراك edenler, bildiğimiz kimi şehit sözü İslam terminidir, Kur'an sözüdür. Cennetteki məqamın göstərir, ona şahid olar. Biz dünyamızı dəyişəndə yalnız ölüm mələyinə şahid olarıq, amma... Hörmətli şəhid valideynləri, hörmətli Əmrah və onun həyat yoldaşı. Bugün əskərimiz Abbasov Mehdini son mənzilə yola salırıq. Əskərimiz adi əskərdən dönüb şahid oldu. Əgər bir Əmrah kişinin evinə üz vermişdir və itki baş vermişdirsə, bu halda ona başın sağ olsun deyirik. Amma bu halda şəhid bizim hamımızın itkimizdir və mən başın sağ olsun vətən, başın sağ olsun bütün həmkəndlərim deyirəm. Vətən sağ olsun. Yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan, bizim qəhrəmanlarımıza eşq olsun. Allah rəhmət eləsin. Mümin sizdə. Allah rəhmət eləsin. Vətən sağ olsun. Bildiyimiz kimi bu qəbristanlıqda birinci Qarabağ şəhidlərimiz də var, bir neçə şəhidimiz var, sadəcə gecə olduğuna görə onları gedib bir-bir ziyarət eləmirik. İcazı üzlə elə biz bu cavan balanın üstündə ümumi şəhidlərimiz üçün fatihə deyək, sizlər də amin deyək. Allahümə səllə alə Muhammed və əli Muhammed. Allahümə cəlhum indəkə fi ələ illiyyin. Rəhmətkə ya ərhəmər rahimin. Allahümə məqfirhum və la tuəzzim. بسم الله الرحمن الرحيم. والله والله ان شاء الله köməkləşin. Güler üzlü balam, şen balam. Sen ne tez karıştın bu torbama, ay balam. Ne tez karıştın bu torbama, ay balam. Ay balam, güllerle kurban, ay balam. Mehdi sana kurban, ay balam. Şehit balam, ay balam. Ne tez uzan, ay balam. Ay balam.
Ay balam, hey!